أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته دار لمسلمة الله mevzumuz gecə namazı barəsində olacaqdır. İnanın ki, gecə namazı əgər insanlar bu namazın Allah qatında olan dəyərini, qiymətini bilsəydilər, hamımız hamımıza aiddir bu. Əgər biz bunun layiqincə qiymətini bilsəydik, aləmlərin Rəbbi Allah şahittir ki, biz onu həvəslə sevinci ilə gözləyərdik ki haçan gecə namazı gələr biz onu durub gözəll şəklidə qılarıq ona görə də bugünkü mövzuda hər kəsin gecə namazından bir payı olmalıdır adını qoyduq ki çünki gecə namazı məlumdur ki minimum 1 rükətdən başlayır 11 rükətə qədərdir və yaxud da 13 rükətə qədərdir. Tək sayda qılınır, qılanlar bilir. Yəni daha doğrusu təklə bitir. 2 rükət, 2 rükət qılınır, hər 2 rükətdə salam verirsən. Ən gözəl olanı budur. 4 rükətdə qılıb salam verə bilərsən, bir yolunu, bir növünü deyək. Çünki gecə namazının qaydası barəsində olan dərslərimiz var. O köhnə dərslərdən ona formasına qulaq asa bilərsiniz. Amma qısa şəkildə deyim, əsl mövzuyə biz keçmək istəyirik. Çünki mövzumuz gecə namazının fəziləti barəsindədir. Bəli, deməli 2 rükat gecə namazı niyyəti ilə qılırsan, salam verib tamamlayırsan. Yenidən 2 rükat qılırsan, salam verib tamamlayırsan. Hasan sənə bəs etdi. Daha bəsdir. Yoruldum, yatmaq istəyirəm desən ola bilsində, yəni çıxış yolu göstərilir. O zaman sonunda 1 rükat vitr kıl namazı tamamla. Deməli 2 2 gecə namazını niyyətinə qılırsan, sonunda 1 rükat vitr niyyəti ilə qılırsan və ya hoxda 3 rükat vitr namazı ilə qılırsan. Bu 3 rükatı da 2 cürə qılmaq olur. 2 qılıb salam verib sonra yenidən 1 rükat qılmaq və ya hoxda ki bitov 3 rükat qılmaq. 2-ci rükatda təşəhhüd salam demirsən. 1 dəfə təşəhhüd salam deyirsən axırıncı rükatda. Bəli, deməli 1 rükatdan başlayır. İmam eee Hanafiyə həne, görə isə 3 rükatdan başlayır. Ən münasibi budur. Yəni ən minimum 3 rükat qıl. Çoxaltmaq istəyirsən 5 qıl, 7 qıl, 9 qıl, 11 qıl və yaxud da 13 rükat qıl. Deməli 2 2 2 qıl, axırda 3 rükat qıl tamamla. Namazı bağla, bitir niyyəti ilə. Yəni axırda 1 3 qılacağın tək namaz vitr niyyətinə olsun. Bununla da gecə namazını tamamla. Yəni yoruğunsan 3 rükat qıl. Biraz yaxşıdır vəziyyətin 5 rükat qıl. Amma heç bir möminə yaraşmaz ki, gecə namazından xəbəri yoxdur. Dəyərli dinləyicilərimiz, Allah rızası üçün həmen gecə namazına başla. Bu gündən başla, əgər qılmamışdınsa. Sən onun Allahım bu gecə namazı barəsində dediyi sözləri eşidəcəksən. Və o zaman bu günə qədər qılmadığına inanıram ki, çox-çox təəssüf edəcəksən. Allahın Rəsululu sallallahu alayhi və sallam buyurur ki: Hədis səhihdir. Əbu Hüreirə rəziyallahu anhu tərəfindən rəvayət olunmuşdur. İmam Buxari də hədisi Əs-Səhi əsərində qeyd etmişdir. Allah Subhanahu taala gecənin son 1/3-də bütün bəşəriyətə səslenir. Varmı mənə dua edən? Duasını qəbul edim. Varmı məndən istəyən? ona verim var mı məndən bağışlama diləyən onun günahlarını bağışlayım subhanallah bu əslində qudsi hadisdir yəni çünki Allahın sözüdür sən təsəffü elədirsənmi alemlərin rabbi Allah sənə ey Allahın qulu sənə səslənir deyir men yeduniy və istəjibləh kimdir məndən istəyən onun duasını qəbul edim var mı məndən istəyən ona istədiyini verim bağışlanma diləsin mən də onu bağışlayım subhanallah məcər bizim bundan böyük arzumuz varmı ki biz bağışlanaq istədiyimizi alaq istədiyimiz nədir halal olan dünyadan bəzi şeylər olur Bir də Allahın cənnəti olur. Kim möminsənin ən mühüm olanı odur. Deməli, sənin Rəbbin sənə səslənir. Deməli, sən gecə namazına oyansan, gecə namazına oyansan, Rəbbinə dua etsən, hök, mən sənin duan qabuldur. Sənin duan qeydə alınmışdır. Zamanında sənə veriləcəkdir. Gecə namazı da başlayır. İşa namazından sonra başlayır. Süb namazı gırdikdə vaxtı bitir. Bu arada qılınan namaza gecə namazı deyirlər. Sən durumuna görə vəziyyəti dəyişə bilərsən. Çox yorğunsan əvvəl axşam qıla bilərsən. Yəni İşa namazını və sünnəsini qıldıqdan sonra istəsən gecə namazını qıla bilərsən. 3-dən 13-ə qədər. Və yaxud da ki gecə yarısı dura bilərsən və yaxud da sübəyə yaxın dura bilərsən. Yetər ki, süb azanına qədər namazını tamamlayasan. Ən gözəli, ən gözəli isə sübəyə yaxın vaxtda qılınan gecə namazıdır. Gecənin son üçdə biri, yəni sübəyə yaxın olan hissəsində. Ey Allahın qulu, bigana olma buna. Qətiyyən bir bigana qalma bu məsələyə. Bu gecə namazının fəziləti olduqca yüksəkdir. Allahın Rəsululu sallallahu alayhi və sallam buyurur ki, oxuyacağımız hədis Abu e, e, Hüreyrə rəziyallahu anhu tərəfindən rivayet olunmuşdur. Səhih Camiidə səhih sənəd ilə rivayet olunur. Allahın Rəsululu buyurur ki, Allah rəhmet etsin, mərhəmət göstərsin. O kişiyə ki, gece namazına qalxar. Özü qılar, sonra həyat yoldaşını da namaza oyadır. Birdəm həyat yoldaşı tənbəllik etsə, üzünə su səpərək, burada barmağı ilə su çılıyaraq, yəni daha götürüb suyu sətmək kimi deyil, suyu barmağı ilə onun üzünə çılıyaraq, yəni gözəl şəkildə. Çünki insanın yuxudan oyanması da əgər çobut şəkildə oyatdırılarsa onun e, necə deyirlər əhvalı ruhiyyəsi pis olur amma onun gözəl oyatmaq yol növü də var. Yəni barmaqlara bir az su ə, isladıb ə, suyu onun üzünə ciladaraq gözəl şəkildə oyatmaqdan söhbət gedir. Yəni özü qılmışdı, zəvcəsini də oyatdı ki, o da qılsın. Sonra hədis davam edir. Və yaxud da ki, bir qadın durub gecə namazını qılar Həyat yoldaşını oyadır. Əgər həyat yoldaşı tənbəllik edib oyanmasa, onun üzünə su çıladaraq onu yuxudan oyadır ki, gecə namazını qılsın. Bu ona görə deyir ki, heç bir ailə buna bir cana qalmasın. Çünki siz cənnətdə də bir-birinizin ailəsi olacaqsınız. Niyə dərəcələrinizi yüksəldib Allahın gözəl cənnətinin ən yüksək zirvələrində niyə ailə olmuyorsunuz ki ona görə də oyadın yorğundur qoy yatsın demə və ya xüddəki mənə nə demə o sənin ailəndir necə sənənə sən cənnətə gedib də onun cənnətə gəlməsini istəmirsənmi və ya xüddəki onun aşağısı cənnətdə olmasını mı istəyirsən niyə onun daha yüksəyə qalxmasını istəmirsən ki Onu gündüz şərait yaradarsan, gündüz istirahət eləyər. Yəni gecənin Allah ilə danışıq zövqünü əldən vermə ey Allahın qulu. Ailənə də bundan bir tərəf etmə. Allahın Resulü sallallahu alayhi və sallam Cəbir bin Abdullah radiyallahu anhu nun rivayet etdiyi hadisdə buyurur ki: Şəraful mömini qiyamuhu bil leyl. Möminun şərəfindəndir gecə namazına durmaq. Bəli, deməli gecə namazı möminin şərəfidir. Şərəf. Deməli möminlər bir-birindən gecə namazı ilə üstün tərəfi göstərilir, görünür. Deməli gecə namazına qalxmaq lazımdır ki, sən Allah'a e, sən Allah'a olan sevgivinin ölçüsünü göstərəsən. الله سبحانه وتعالى قرآن الكريم ذا بيرورجي سجدة سورة (ون أوتي يتنزايلر) تتجافى جنوبهم عن المضاجع يدعون ربهم خوفا وتمعا فلا تعلم نفس ما أخفي لهم من قرة أعين جزاء بما كانوا يعملون Onlar yanlarını yataqlarından qaldırarlar. Möminləri nəzərdə tutur. Gecə namazına duranları deyir ha. Yanlarını yataqlarından qaldırarlar. Qorxaraq və ümidilə. Allahdan, qorx Rəbbələrindən qorxaraq və Rəbblərinə ümid bağlayaraq. Yəni qorxur ki gecə yatağından durur çünki qorxur birdən odda yanaram amma ümidi də vardır ki Rəbb-i onu bağışlayacaq bax bu arzuyla gecə namazına durur baxın dəyərli müsəlmanlar gecə namazına duranda duyğuları da düz kontrol edək ha hə mən gecə namazına durmuşam vəssalam həmin xəyalından keçirmə ki ey, heç kəs durmayıb hamı yatıb mən durdum ən şərəflisiyəm mənəm və yaxud da ki e, mömin qardaşlarla davranarkən onların haqqında heələ düşünmə. Yəni sən gecə namazına oyananda burax insanları. Özün barəndə düşün ki, görəsən Rəbbim məni bağışlayacaqma? Hələ yanan yatağından yanını qaldıranda de, yalvaracağıyam ki məni bağışlasın. Gündüz filan-filan xətaları etmişdim. Bəlkə məni Allah bağışladı və yaxud da ki bağışlatdırdı. Bu ümidilə qalx və bir də cənnətin zövqi ilə qalx. Sən bilginən ki, sən gecə namazına qalxanda, sən Rəbbinin yanında ən hörmətli qullar sırasına girirsən. Ki bunu növbəti ayələrdə görəcəksən. Deməli, ümidin olsun ki, sən uca cənnətlərə, cənnətlərin zirvəsində olacaqsan. Orda olmaq şansın sənin əlindədir. Ora getmək qeyri-mümkün deyil. Ora qeyri-mümkün olsaydı, heç Allah Subhanahu taala bu haqda bizə danışmazdı. Və danışıb və ən sadə işləri bizdən tələb eləyib. Bunlar sadə işlərdir. Yəni fəlakət deyil ki, gecə namazına oyanmaq. Xeyr. Eh, gündüzün o qədər əyləndiyimiz vaxtları var ki, onların birinə qənaət etsək, gündüzü bir az yatsaq, elə gecənin müəyyən vaxtında durub gözəl-gözəl gözəl Rəbbimiz ilə söhbət eləyə bilərik. Onlar yanlarını yataqlarından Allahdan qorxaraq və ümid edərək qaldırar və keçin havasını qılarlar. Ayənin ardında deyir: Fələ təələmu nəfsü mə əxfiya lehum min qurəti əyün. İnsan nə bilir ki, xəbəri yoxdur. Mən onunsun, nə gözəl cənnət hazırlamışam. Onunsun, gözləri oxşadaq, oxşadacaq bir cənnət hazırlamışam. O əmel edənlərin mükafatıdır. Yəni gecə namazına əmel edənlərin mükafatıdır. Bu ayədə konkret gecə namazından söhbət gedir. Ki özünüzə də tövsiyə olunur, açıp baxasız. Danışdığımız kimi Səcdə surəsi 16-17-ci ayələrdir. Hələ digər bir ayədə Allah Subhanahu taala burada bildirir ki جيزان ماظه متقيلرين عادة النندر متقي متقي شيمدير الله تنقر خانرين ادات النندر أبو ان المتقين في جنات وعيون اخذين ما اتاهم ربهم انهم كانوا قبل ذلك محسنين كانوا قليلا من الليل ما يهجعون Əzariyat surəsi 15 17-ci ayələr. Allah Subhanahu taala bu ayədə buyurur ki: Həqiqətən də müttəqilər cənnət bağlarında çeşmələr başında olacaqlar. Rəblərinin onlar üçün hazırladığı gözəl mükafatları alacaqlar. Səbəbini deyir. Niyə? Çünki onlar qabaqcadan gözəl işlər görmüşdürlər. Onlar qabaqcadan gözəl işlər görmüşdürlər. İndi görün gözəl iş nəyimiş. Onlar gecələrin bir vaxtını oyanıb namaz qılardılar. Gecələrin bir hissəsini yatardılar, bir hissəsini isə durub namaz qılardılar. Görün Rəbbimiz Bu əmələ necə adlandırdı. Onlar əvvəldən də gözəl iş görənlər idi. Bu gözəl işdir, ey Allahın qulu. Gözəl işdir. Tövsiyə olunur. Heç kəs bir cana qalmasın. İnandırırıq ki, hər kəs bunu edir. Amma sevə-sevə et. Daha həvəslə et. Çünki misli bərabəri olmayan əməl edirsənsən. Allah Subhanahu taala آيادة, سوراسي, 9 böyle أمن هو قانت آناء الليل ساجدا وقائما يحسر الآخرة ويرجو رحمة ربه قل هل يستوي الذين يعلمون والذين لا يعلمون إنما يتذكر أُولُو الألباب Allah Subhanahu belə buyurur. Cezələri qalxıb Allah'a səcdə edənlər, qiyam edənlər, axirətdən qorxub Rəbbinin rəhmətinə ümid bağlayanlar var ha. Görün nə deyə bilərik. Gecəni oyanıb səcdə edib, ruku edib, qiyam edib Yəni gecə nəvası qılıb və axirət günündən qorxan, yəni qorxur axirət günü. Nəyin necə olacağını bilmir, qorxur. Yoxsa filankəsin nəvəsiyəm. Nə bilim Həccə getmişəm. Nə bilim Səyidəm, nəyəm. Yəni nəsə onu arxayin etmir, heç bir şey onu arxayin etmir. Nə olduğu arxayin etmir, o qorxur. O qorxur Rəbbinin cəzasından və gecələri qalxıb namaz qılır. Görrəbimiz nə deyir? D. De. Yəni o adamlara deyir. Həll yastəwəlləzīn yaʿlamūnəlləzīn lā yaʿlamūn. İnəma yətəzəkkərū ulul-əlbāb. Heç bilənlə də bilməyən eyni ola bilərmi? Allah Subhanahu taala deməli, gecə namazına durub axirətdən qorxub namaz qılan insanları bilənlər adlandırdı. O biləndir. Onla bilməyanın fərqi vardır. Bilməyan kimdir? Cəzanın başını atıb yatanlar. Onlar bilmədilər. Onlar həqiqətən bilmədilər. Nədən yan keçdiklərini. Hansı nəmətdir ki, onun yanındadır? O gecə ondan yan keçir. Bəlkə də gecənin böyük hissəsini telefona baxmaqla keçirdir və ya hətdə ki əyləncə məclislərində keçirdir. Amma Allahın hazırladığı zövq verici əyləncə bir gecəsi, bir gecəsi həmin o zövqlü gecələrin bir gecəsi dünyanın 1000 ilinə bərabərdir. Biz bu yaxınlarda bu barədə bir dərs hazırlayacağıq. Gə, zaman nə qədər fərqlidir. Zaman özü nədir? Təsəvvür edirsinizmi? Allahın cənnətindəki bir gün dünyadakı 1000 ilə bərabərdir. Eyni ilə bərabərdir ha. Rəbbimiz yalan danışmaz. Deməli sənin üçün bir gecəsi 1000 ilin gecəsinə bərabər olan Zövq hazırlayıb, özüdə Allah hazırlayıb. Allah ilahi zövq ilə, ilahi anlayış ilə hazırlayıb sənin üçün. Elə keyf hazırlayıb ki, dünya kimi deyil. Ay polis tutar. Ay e, içki içəndə ağlım başımdan gedər. Ay günahkar olaram. Heç bir qorxu yoxdur. Orada günah yoxdur. Orada çünki hər kəs düz iş görür. Səninsün o keyfi Rəbbin hazırlayıb. Sən o keyfi gətirib gör nə ilə dəyişdin. Gedib e, gecəni mənasız bir yerdə əyləncə ilə güya vaxtını keçirtdin. Yorğun gəlib yatdın, gecə namazına durmadın. Mən möməndən danışıram ha. Günahkarların gecə e, e, əyləncələrindən danışmıram. Möminin gecə əyləncəsindən danışıram. Yəni halal əyləncəsindən danışıram. Misal olsun, oturub çörək yeyiblər, çay içiblər, dostları ilə söhbət eləyiblər, halal gecə keçirilib. Amma o gecəni yoruğun keçirib, gəlib yatıb, gecə namazına durmayıb. Mən hələ bundan danışıram. Mən o günahkarlardan danışmıram. Bizim o günahkarlarla gecələrini əyləncələrlə, haram əyləncələrlə keçirdənlə işimiz yoxdur. Onlarla Allahın işi olacaqdır. Bizim işimiz Allahdan qorxan mömin qullarla dirdiki buna bigyana qalmayın ey Allahın qulları bigyana qalmayın sənin Rəbbini görnə adlandırdı bilənlə bilməyən eyni deildir və sonunda deyir həqiqətən də aql sahibləri Allahı çox zikr edər bəli sən istəyirsənsə aql sahibi olasan Allahı çox zikr et və gecələri oyan Rabbini zikret. Allah'ın Resulü sallallahu aleyhi ve sellem buyurmuştur. Ey yuhannes efşu selam ve ete'i muttaam, ve sallu ve niyam te'dhulul cennete bi selam Abdullah ibn selam radıyallahu anhu hadisi rivayet eyliyir. İmam Tirmizi sahih sened ile geydetmiştir. Resulullah buyurur ki Ey insanlar, salamı yayın. Yəni harada bir-birinizi gördünüz, salamun aleykum deyin. Yedizdirin yoxsulları. Və gecə namaza qalxın insanlar yatan vaxtı. Və beləliklə də cənnətə salamatlıqla daxil olun. Deməli salamı yay, yoxsulu yedizdir, gecə namazı qıl buları etsən salamatlıqla cənnətə girəcəksən. Allahın Rəsulu buyurmuşdur. Bəli dəyərlim Süleymanlar. Gecə namazına duraq. Ailəmizi, övladlarımızı da buna alışdıraq. İnanın ki, bunu edənlər qiyamət günü başları uca olacaq. Çünki bu çox baş ucaldan əməllərdəndir. Gecə namazı. Allah Subhanahu taala bütün müsəlmanları buna bu rəfəqə eləsən çünki bu asan deyil çünki ortada yatmaq var yəni insana ən xoş gələn bir iş və gecələri ondan ayrılması çətin olan bir iş ona görə də gəlin mübarizə apararaq bizə bir müddət lazımdır ondan sonra buna Allahın izli ilə sevgin artacaq və daima buna davam edəcəksən bax vərdiş edəcəksən demirəm ha Biz heç vaxt vərdişi tövsiyə etmirik. Vərdiş şərti refleksdir. Vərdişin savabı yoxdur. Hə, vərdiş etmişəm, nə bilim, oruç tuturam. Hə, vərdiş etmişəm, heç nə hiss etmirəm, rahat tuturam. Xeyr. Heç bir əməli vərdiş ilə etmə. Hər əməli sevə-sevə et. Vərdişdə adətdir. Adətdən deyil. Əməli fəzilət olaraq etmək lazımdır. Yəni hər gecə sevə-sevə dur Rəbbinə namaz kıl. Vəsəlamu aleykum və rəhmetullah və bərəkətu.